Son zamanlar mətbuatda futbol üzrə Azərbaycan milli komandasının çalışdırıcısı Bert Fox'un istifaya göndəriləcəyi barədə məlumatlar dərc olunur. Hətta Polşa milisinin baş məşqçisini əvəzləyə biləcək 10 namizəd arasında Bert Fox'un da adı çəkilir. Bəs görəsən bu Fox'un gedəcəyinə işarədir? Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının baş katibi Elxan Məmmədov Yurt TV-yə müsahibəsində qurumun Bert Fox'la ilin sonuna kim olan müqaviləyə hörmətlə yanaşdığını deyib. Bu səbəbdən Almanyalı mütəxəssislə müqavilənin uzadılacağı yaxud dayandırılacağı hələ məlum deyil. Bert Fox'un müqaviləsi var bildiyiniz kimi ilin sonuna qədər. Bu müqaviləyə biz hörmətlə yanaşırıq. Bert Fox da hörmətlə yanaşır bu müqaviləyə. Hal-hazırda mən deyə bilmərəm, çünki müqavilə bitməyib. Və icraiyyə komitəsinin qərarı olmalıdır bundan bağlı. Özümdən deyə bilərəm ki, 3 oyunumuz qalıb. Və gəlin bu 3 oyuna izləyək və ondan sonra da icraiyyə komitəsi müvafiq qaydada qərar qəbul edəcək. Uzatmaq müqaviləni yoxsa dayandırmaq. Bu onların səlahiyyətindədir. Fox gedəcəyi təqdirdə Azərbaycan milisini hansı məşqçinin çalışdıracağı məlum deyil. Prosesə görə AFA ərənsi bir mütəxəssislə danışıqlara başlamaq üçün Bert Fox'la razılığa gəlməlidir. Alman mütəxəssis də həmçinin təklifləri qəbul etmək üçün qurumun razılığını almalıdır. Məlumdur ki, əksər azərbaycanlı futbol azərkeşləri milli komandanın yerli mütəxəssisinin çalışdırmasını istəyir. Maraqlıdır ki, heç bir yerli mütəxəssis milli komandanı çalışdırmaq üçün AFA-ya müraciət etməyib. Nərmin Əhmədli, Elvin Acəliyev, Yurt Xəbər.